dolanda sarıqlandıq özümüz. Fariz Mehdiyev təqdim edir. Işıq saçır, nur saçır, milyon milyon könüllərə yol açır. Arzulayır könül gəzim Gəncədə, hər qarışda izin düşə Gəncədə. Nizamilər yurdu bizim Gəncədə, fərəhindən gözlər dolar qardaşım. Təbiyyətdən minzör qalar qardaşım. Kəpəz bizim yurdumuzun gözəli, əhdimizin, eşqimizin əzəli. Hər baxsan ürəyimiz təzəli al yaşıllı baharına bağlanar. Şirin şirin nübarına bağlanar. Bizim doğma Şuşamızda bir gül var. Qızıl gülün bir yanında bitir xar. Bir tərəfdə bülbül çəkir ahızar nəsib olub bərəkətli çöllərə. Görən valih olur yayır dillərə. Gülün üstə bitir xarla ki bülbül o da ətir verir necə qızıl gül. Baxı bilham alır yamaçlı sündür, vətənimin neymətinə afərin, bəxş etdiyi sərvətinə afərin. Zövq alır süfrəsinin dadı ilə, fəxr edir Sumqayıtın adı ilə, yanar olsaq alovu ilə, odu ilə biz ürəkdən o şəhərə bağlayıq, ondan ayrı dostlar qəlbi dağlayıq. Ayaq basa bilməz namərd o yerə, o müqəddəs, o qəhrəman şəhərə. Gəlin dostlar deyək, 100 yol, 1000 kərənlər qüdrətli ellərimiz var olsun. Əməlləri dilimizdə zar olsun. Nəcib hissli, ürəyim də vətəndir. Xoş niyyətim, diləyim də vətəndir. Bu həyatda köməyim də vətəndir. Ayrı düşsəm, sızıldaram, ağlaram, sinəm üstə. Yüzlərlə dərd bağlaram. Ülfət deyər, ucalmaram, gülmərəm. Şadlıq nədir, sevinç nədir, bilmərəm. Qürbət eldə eynim yaşın silmərəm. Varlığımla vətənimə bağlayam. Xoşbəxtəm ki, Azərbaycan oğluyam. Çək Azərbaycanlarının, Azərbaycan oğlanlarının hər günün sağlığına gözəl bir duş. Laləli köllərin yamaçlarında gül səşdən ilham al, əqardaşım. Çanda şampoldan yasımar yolu, ürəyində olsun nərmələr dolu. Azərbaycanımın bu kiçik qolu asır hər ətirli gül qadan alır. Keçəndə xalqardan zəhmətə sarı, heç kimə sırqəməz sərvəti var. Ürəyim istəsə dağlardan qarı gedir zirvələrə yol qadan alır. Slavyankada işnarzan buraxdan, onun dadı getməz dildan dudaqdan. Yaşıl sağda ilham arıf yaşıl yaylaqdan asar ağamalı qol qadan alın. Arıq dama çatsan dönərsən sola, Söyüklü kəndində gözlərin qola. Xəbər al qoşqarı düşməmiş yola, sonra komentərimdə ol qadan alın. Yaşar, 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 yaşar. Gəlsən yeni kəndə dayanma gəndə, üz yurdun havası yada düşəndə, Rüstəm Əliyevdən keç qara kəndə, ye iş turşda qal, qədən alır. Köroğlu qalası bir yadigardır, bax sağı, solu da nəlalazardır. Arı suyun boynu yayda da qardırıdır, verir insana il qədən alır. Gələndə çaldaşa dinlə fərmanı, açıqdır dostlara süfrəsin anı, Çalburun elində İslamı tanı, qədirdən bir əhvar bir qədən alın. Gəl-gəl də bu aşkı məskəni, gəlsən İsfəndiyar qarşılar səni. Qızılca yalında dumanı çəni, dağlılar başından yev qədən alın. Şəkərbəydən insən dəyirmən dağa, tamaşa qalarsan baxçıya bağa. Əgər yorun düşsə şırşır bulağa, dar yurda bir nəzər sal qədən alın. Gəl ki, para kəndin asılsın yazı, mübariz çağlasın qoy tirli sazı. Bəşir Balamanda çalsın avazı, mehvarı sözsün, qədən alın. Çiçik karamratda bir ayaq saxla, dönür leşləri də dərindən yoxla. Sən şair ədrin sözünü haqla, gör nələr danışır dil qədən alın. Əl-Simayıldan keç arıqrana, aşılı, şairi, sən bir-bir sana. Mənim əvəzimdən məlik təhsana, desən bir dilgəmi çal qədən alın. Şərimdə dinlə çıxarma yaddan, Köroğlu havası eşit səyatdan, gözü qonaq görsə qohumdan yaddan, açar inək qoğan qorqadan alın. Poratlıdan keçsən qızıl torpağa, nəzər sal qardaşın bir sola sağa, döyüş qaramrat gələr sonra şişəsdə söhbətlə ev qadan alın. Sovetovatda eşit səyatdan,
eşit nəğmə sədası İmam Fəzilində cazır qalası. Məlhəmdir şınığın ağrı havası yazmağa gələşdir hər qada qalın. Dolanıb yenə də gəl parəkəndə, Fədil sözündən ilham alsan da, Arxaşan dağının yenə təyində eşit xoş havası gül. Tam qızın qadasın arı, tam qızın sağ olun. Koy dağlar olur, gör neler danışır diye şadan alın. Olur olur. Sağ olun, sen de sakçam var. Məhcəmi tenlidir zülfüm sal salonaşlar kəmarə dedin Məhəmməd dostu xanım dilinlə kürəklə dolar Sənətkarlar, aşıqlar, həm də ki, iki şair iştirakı ilə çox belə ürəyimizdən oldu. Bu şairlər, sənətkarlar, bu özlərindən məxsus olmayan şəxslərdir. Bu xalqın sərvəti. Bunların dediklərini, yazdıqları bu ümumi xalqın sərvətidir. Ona görə də bugünkü gündə gəlin bu mübadələri qaldıraq. Bizim bu sənətkarların sağlığına, mən o mənada da həm ülfəti, həm rəhni, həm də ki, bizim aşıqları qeyd etmək istəyirəm. Bugünkü gündə bizdən ötəri olan çox əziyyət çəkdilər. Bizim oturduğumuz məclisimizi şənləndirdilər. Ona görə də bu səmimi qəlbdən açıq ürəklənsi yenə deyirəm ki, gəlin mübadələri qaldıraq. Bizim şairlər başda olmaq şərti ilə sənətkarlarımızın sağlığına. Allah oranına can sağlığı versin. Həmişə belə şənlikdə görüşək. Həmişə onların dediklərini eşidək. Onları məclisimizdə bütün şənləndirən Azərbaycan elində obasında aşıqsız keçməsin məclisimiz. Aşıqlar etdə bizdən özəli bir gilana roxsun, siz ona qulaq asın.
Sağ olun.